28 may Respublikadır. 1918-ci ilin mayın 28-də xalqımızın tökülməli oğullarının qurduğu Azərbaycan Xalq Cümhuriyyəti tariximizin şərəfli səhifəsidir. Cümhuriyyətin yaranması dövrün tarixi siyasi proseslərinin nəticəsi olduğu kimi, onun qısa ömrü, suqutu da dövrün gerçəklərindəndir. Lakin 1917-ci ilin oktyabrındakı bolşevik çevrilişi Məclisin məclisin fəaliyyətinə imkan vermədi. 1918-ci ilin fevralının 14-də Tiflisdə toplaşaraq Qafqaziyanın ali hakimiyyət orqanını, Qafqaziya parlamentini yaratdılar. Həmin parlamenti 44 deputat idarə edirdi. Məs bu təşəbbüslə də 1918-ci ilin aprelin 9-da Seyim Qafqaziyanın müstəqilliyini elan etdi. Birleşmiş Qafqaziya Respublikası yaradıldı. Lakin istər daxili, istərsə də xarici siyasət nəticəsində kəskin millizm mənapəziyyətlərinin olması Saqavqaziya Sevimi və Saqavqaziya hökumətinin konkret addımlar atmasına imkan vermədi. Xüsusilə ermənlərin apardığı aqressiv siyasət onların Azərbaycanla qarşı Sevim daxilində ciddi ixtilaflar yaratdı. May 17-də Sevimin müsəlman fraksiyası da ayrıca iclas keçiribdi və Azərbaycanın müstəqilliyini elan etdi. Bu məqsədlə Musalm fraksiyası özünü Azərbaycan Milli Şurası elan etdi. Bununla Azərbaycanda ilk parlament yarandı. İcrasda Azərbaycan Milli Şurasının rəhbərlik heyəti formalaşdı. Məmmədəmin Rəsulzadə Milli Şurasının sədri, Həsənbəy Ağayev müəyyən seçildi. Mayın 28-də Həsənbəy Ağayev sədrliyi ilə Azərbaycan Milli Şurasının tarixə iclasında 26 deputatın iştiraki ilə istقلال bəyannaməsi qəbul olundu. Həmin bəyannamə bütün müsəlman şərqində ilk dəfə olaraq Azərbaycanda demokratik cümhuriyyət idarə usulunun, parlamentli respublikanın yarad olduğuna elan etdi. Cümhuriyyət dövründə seçilmiş parlamentdə qarşılıqlı ikhtilaflar o qədər geniş yayılmışdı ki, Hə, hərdan bu cür əsəbilik, siyasi möhtəkərlik fonunda o dövlətin 23 il necə yaşadığına təəccüblənirsən. Bu müddətdə cümhuriyyətin 5 hökumət kabineti dəyişmişdir. 1920-ci ilin martında başlanan növbəti hökumət güclanımından çıxmağa, fadəcə varaq vermədən. Paşevikləri hakimiyyətə gətirən 11-ci Qızıl Ordunun qərarı şimaldan Bakıya doğru işləyirdi. Xalq Respublikasının 120 nəfərlik parlamentində deputatların 80-i elm səlam oldu, 41-i isə elmə oldu. 1918-ci ilin martında baş vermiş təhşitli fərgaların yarasıdır. Sağalmamış. Bu qədər elməliyə Azərbaycan parlamentində yer ayrılması, ondan əvvəlki on illiklə 1918-ci ildən sonra 70 ildə elmənlərə göstərdiyimiz qayğının sadəcə təəssüfəcə bir süfrədir. Amma tarixdə 23 illik müstəqil dövlətçilik sərmaməti qalmışdır. 71 ildən sonra 1991-ci ilin oktyabrında Azərbaycan SSR-inin qolaq çəkili al bayrağı endirilərək müstəqil Azərbaycanın üçrəngli ayıldızlı qonaşı dalğalanıb olanda məhz həmin tarixə varisdir ki, Ümummilli lider Heydər Əliyev yolsuzma sövdətçilik fəaliyyəti ilə bizə, bizdən sonra gələcək nəsillərə müstəqilliyi, milli dövlətçiliyi necə həsr etməyin gerçək nümunəsini göstərdi. O, Azərbaycan şəxsiyyətlərinin 20-ci əsrin əvvəllərində xalqımıza daddırdığı və 70 illik Sovet idarəçiliyi zamanı milli yaddaşlarımızda əksilməyən istiqlal dövlətçilik duyğularını yenidən dirçəltdi. Bu gün Azərbaycan istiklalı və istiqbalı üçün ən mühüm təminat faktoru odur ki, Heydər Əliyevin bəqarar etdiyi güclü dövlətçilik həftdir. Uğurla davam etdirilsin. Müstəqilliyimiz sarsılmaz, dövlətimiz güclü, sərhədləri bütöv olsun. Bu məsuliyyətli vəzifənin nöqtasından isə İlham Heydər oğlu Əliyev çox böyük fəraqsət və sülhullah gələrək xalqına 30 ildən sonra torpaqları düşmən taptağından azad edərək qələbə sevincini təqdir edir. Dövlətimizi gözləyir, sərhədlərimizi bütöv edir. Yaşasın azad Azərbaycan.